Türkiye'nin Kent Təsərrüfatı ve Meşeçilik Naziri Bekir Pakdemirli meşe yangınları ile bağlı son vəziyyəti açıklayıp, 28 iyuldan başlayan ve 15 gün devam eden yangınların son helgesi olan Muğla Gökçeyiz'deki meşe yangınlarını meşe kahramanları sayesinde nezarete aldık. Beləliklə büyük yangınların hamısını söndürmüşük, deyə nazir özünün Twitter hesabında məlumat verib. Xatırladaq ki, iyulun 28-dən Türkiyədə başlayan meşe yangınları 46 vilayətə ziyan vurub. Bu faciəvi hadisə nəticəsində 8 nəfər vəfat edib, çoxlu sayda heyvan ölüb. Minlərlə insan evindən didərgin düşüb. Sayı hesabı olmayan ağac, çiçək, kol və başqa bitki örtüyü məhv edilib. Türkiyənin bürüyən yangınların söndürülməsi üçün Azərbaycan, Ukrayna, Rusiya, İran, Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və başqa dövlətlər yardım ediblər.